Aprelin 7-sində Milli Azərbaycan Tarixi Muzeyində Azərbaycanın ilk peşəkar arxeologu və müzeyinşünası Davud bəy Şərifovun anadan olmasına 130 illiyinə həsr olunmuş Azərbaycan tarixinin öyrənilməsində muzeylərin rolu mövzusunda 5-ci Respublika Elmi Konfransı keçirilir. Konfransda tarix, arxeologiya, memarlıq, etnografiya, numizmatika, sənətkarlıq, ədəbiyyat, dövlətçilik, tarixi silahlar, sərgilər, muzey bələdçiləri, muzey pedaqogikası sahələrinə həsr olunmuş məruzələr dinlənilir. Tədbirə giriş sözü ilə açan muzeyin direktoru akademik Nailə Vəlixanlı mövzunun muzeylərin Azərbaycan tarixinin öyrənilməsindəki rolundan söz açıb. Azərbaycanın zəngin tarixini və mədəniyyətini özündə əks etdirən nümunələrin təbliğinin əhəmiyyətini ifadə edib. Tariximizdə qaranlıq qalan səhifələrin daha dərindən araşdırılaraq işıqlandırılmasının vacibliyinə vurğulayıb. Arxeoloqun həyat və yaradıcılığı haqqında məlumat verən Nailə Vəlixanlı onun muzeyin inkişafındakı xidmətlərindən danışıb. Qeyd edib ki, Davud bəy 1923-cü ildə Azərbaycan Dövlət Tarix Muzeyinə müdir təyin edilmiş, onun rəhbərliyi ilə muzeydə zəngin arxeoloji və etnografik fondlar yaradılmışdır. Alimin səyi nəticəsində Tbilisi, Moskva, Sankt-Peterburq muzeylərində saxlanılan Azərbaycana məxsus yüzlərlə nadir və dəyərli maddi mədəniyyət nümunələri vətənə geri qaytarılmışdır. Sonra çıxış edən Davud bəyin tələbəsi akademik Teymur Bünyadov alimin apardığı tarixi əhəmiyyətli işlər barədə ətraflı məlumat verib xatirələrini bölüşüb. Daha sonra muzeyin elmi işlər üzrə direktor müavini, tarix üzrə elmlər doktoru Nərgiz Əliyeva Davud bəy Şərifovun tarix muzeyinin inkişafındakı rolu mövzusunda məruzə ilə çıxış edib. Tədbirdə muzey tarixin güzgüsüdür, Azərbaycan tarixinin təbliğində muzeylərin təsir müəssisələri ilə qarşılıqlı əlaqələri və digər mövzularda məruzələr dinlənilib. İlahə Cəbrayılova, Sənan Salmanov, Ziya Xudiyev, Elm TV.